Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişətənin studiyasında Leyla Səməndərdir. Bakıda Gülüstan Sarayında Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 2-ci iclasları keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev tədbirdə çıxış edib. Albaniya Respublikasının baş naziri Edi Rama martın 1-də Azərbaycan Respublikasına işgüzar səfərə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev Beynəlxalq Aeroportunda Albaniyanın baş nazirinin şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Başnazir Edi Ramanı havalimanında Azərbaycanın energetika naziri Pərviz Şahbazov, Xarici İşlər Nazirinin müavini Fariz Rızlayev və digər rəsmi şəxslər qarşılayıblar. Heydər Əliyev Fondunun Talasemiyasız Həyat naminə proqramı çərçivəsində Fövqəladə Hallar Nazirliyi tərəfindən könüllü qanvermə aksiyası keçirilib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, Mərkəzi Qan Bankının tibbi personalının iştirakı ilə Fövqəladə Hallar Nazirliyinin Bakı şəhəri və regionlarda yerləşən qurumlarında təşkil olunan qanvermə aksiyası irsi qan xəstəliklərindən, xüsusilə də talasemiyadan əziyyət çəkən uşaqlara dəstək məqsədi ilə keçirilib. Qanvermə aksiyasında Nazirliyin aparatının struktur bölmələri və qurumlarının şəxsi heyəti könüllü olaraq iştirak edib. Ali təhsil müəssisələrinə və tam orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinə sənəd qəbulu başlanıb. Bu barədə Dövlət İmtahan Mərkəzindən bildirilib. Qeyd edilib ki, ali təhsil müəssisələrinə tələbə qəbulu ilə bağlı ərizələrin qəbulu 2 mərhələdə. Yalnız 5-ci ixtisas qrupu üzrə müsabiqədə iştirak etmək istəyən abituriyentlər üçün bir mərhələdə olmaqla internet vasitəsilə aparılır. Gəndob yalama avtomobil yolunun Xaçmaz rayonunun Nərəcan kəndi ərazisindən keçən hissəsində yol qəzası baş verib. Report xəbər verir ki, Ford markalı mikroavtobusun çaya aşması nəticəsində sürücü Mehdi İsayev xəsarət alıb. Yaralı Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan martın 1-i və 3-ündə Türkiyədə səfərdə olacaq. Report xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anni Badalyan X sosial şəbəkəsindəki hesabında məlumat verib. Ararat Mirzoyanın müzakirələrdə və ikitərəfli görüşlərdə iştirakı planlaşdırılır. Bugün Azərbaycan Dövlət İnformasiya Agentliyinin 104 yaşı tamam olur. Azərbaycan Xalq Cümhuriyyəti Hökuməti tərəfindən 1920-ci il martın 1-də yaradılan Azərtac sonralar Sovet hakimiyyəti illərində müxtəlif adlar altında fəaliyyət göstərib. Azərbaycan dövlət müstəqilliyini bərpa etdikdən sonra agentlik özünün tarixi adını qaytarıb. Belə ki, 1995-ci il martın 3-dən Nazirlər Kabineti yanında Dövlət Teleqraf Agentliyi, 2000-ci il yanvarın 17-sində isə Azərbaycan Dövlət Teleqraf Agentliyi adlandırılmağa başlanıb. Azərtacın video saytı və uşaq bilik portalı da fəaliyyət göstərir. Azərtac foto və yazılı informasiyalarla yanaşı ölkənin sosial, siyasi, iqtisadi, idman həyatından 5 dildə video xəbərlər hazırlayır. Onları azertac.az saytı xəbər bültenləri həm də sosial şəbəkə hesabları vasitəsilə yayır. Biz də Azərtacda çalışan həmkarlarımızı təbrik edir, onlara uğurlar arzulayırıq. Azərbaycan Premier Liqasında 25-ci tura bugün start veriləcək. Günün yeganə oyunu Sumqayıtda keçiriləcək. Şəhərin eyni adlı komandası Mehdi Hüseynzadə adına stadionda kəpəzi qəbul edəcək. Gənclik şəhəri təmsilçisi ikinci pilədəki yerini qorumaq, gənclər isə outsiderdən bir qədər də uzaqlaşmaq üçün qələbə qazanmağa çalışacaq. Hazırda Sumqayıt 36 xalla 2-ci, kəpəz isə 23 xalla 9-cu pillədə qərarlaşıb. Qeyd edək ki, turun digər oyunları martın 2-si və 3-ündə keçiriləcək. Belə, bugünlük bu qədər dəyərli izləyicilər. Siz də videolarımızı bəyənib, YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.